Asan xidmət mərkəzləri bu il 2013-cü il ərzində 5 asan xidmət mərkəzi fəaliyyətə başlamışdır, amma vaxt baxımından bütün Azərbaycan ərazisini əhatə etmək mümkün olmamışdır. Bu məqsədlə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına əsasən Azərbaycan regionlarında səyyar avtobuslar fəaliyyətə başlamışdır. Xüsusi texniki vasitələrlə təchiz edilmiş avtobuslar iki istiqamətdə, cənub və şimal istiqamətlərində vətəndaşlarımıza regionlarda xidmətə başlamışlar və 20 dayanacaq nöqtəsində 40 rayonun əhalisinə xidmət göstərilmişdir. Artıq iyun ayından başlanıla və noyabrın sonuna qədər bu xidmət davam etmişdir. 60 minə yaxın vətəndaşımıza xidmət göstərilmişdir. Amma bu səyyar xidmətlərin xaricdə göstərilməsi bu deməli dövlətlərin suverenliyi ilə bağlı bir məsələdir. Yəni bir dövlət orqanının nümayəndələrinin digər dövlət orqanının digər dövlətlərin ərazisində xidmət göstərilməsi əlbəttə ki iki tərəfli razılaşma əsasında həyata keçirilməlidir. Əgər gələcəkdə belə bir zərurət olarsa, yəni Azərbaycanın vətəndaşlarının kompakt yaşadığı dövlətlərdə əgər iki tərəfli diplomatik razılaşmalar əsasında razılığa gələrsə, əlbəttə ki bu məsələ nəzərdən keçirilə bilər. Amma hesab edirəm ki hal-hazırda belə bir zərurət yoxdur. Yəni ki belə bir vətəndaşlarımıza xaricdə səyyar formada avtobuslar vasitəsilə səyyar xidmətin göstərməsinə böyük bir zərurət duyulmur. Bu problem daha innovativ yolla edilməsi üçün tədbirlər görülməkdədir. Bildiyiniz kimi vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin digər funksiyalarından biri də, vəzifələrindən biri də Azərbaycan Respublikasında elektron xidmətlərin optimallaşdırılması üzrə tədbirlər görməkdir və dövlət orqanları ilə elektron xidmətlərin görülməsini daha da asanlaşdırmaqdır, daha da təkmilləşdirməkdir. Və artıq vətəndaşlarımız gələcəkdə müəyyən sənədləri, əlbəttə müəyyən xidmətləri, həm asan xidmət mərkəzində göstərilən xidmətləri, həm asan xidmət mərkəzində göstərilmək xidmətləri xaricdə yaşadıkları anda belə elektron formada, elektron hökumət vasitəsilə, elektron xidmətlər vasitəsilə əldə edə biləcəklər. Əlbəttə ki, bu sahədə müəyyən prosedurlar həyata keçirilməlidir və yəqin ki, çox gələcək zamanlarda vətəndaşlarımız bəzi xidmətləri elektron formada xaricdə, xarici ölkədə yaşadıkları anda belə əldə edə biləcəklər.